Ədalətli deyilsən sən. Ədalətli deyilsən sən. Niyə belə eləmisən Allah? Allaha qarşı insan bədbin olur. Bu nədir? Niyə onda o filan istidad var, məndə yoxdur? Ədalətli deyilsən sən. Ədalətli deyilsən sən. Həsədin müalicəsi haqqında danışarkən belə söyləmişəm. Bu mənəvi bir xəstəlikdir və kütləvi bir xəstəlikdir. Çox insanlar bu xəstəliyə tutulublar. İmam Sadiq əleyhissalam belə buyurur. Buyurur: "Faqal lahmun və damun yaduru fi'n-nas hatta iza intaha ileyna ya'isa və huwa şeytan." Buyurur: "Bu elə bir xəstəlikdir ki, dövr eləyir. İnsanların ətrafında dövr eləyir və insanları yaxalayır və insanlar o xəstəliyə tutulur. Həmən xəstəlik gəlib bizə çatanda bizə tərəf yaxın düşə bilmir. Ya isə şeytan, şeytan məyus olur. Bizə ki, yaxın düşə bilmir. Amma biz çıxaq, çox insanlara yaxın düşüb və yaxalayır. İndi peyğəmbərlər istisnalı sayır. Yəni, imamın sözü ilə istədim, deyim ki, görürsünüz, kütləvi bir xəstəlikdir. Hədisini oxudum hətta keçən dəfə ki, bu baxışın sonluğu budur ki, Allaha deyəsən, ədalətsizsən sən. Niyə ona vermirsən mənə? Yox, bu istidadı, bu bacarığı. Görün, nə qədər pis düşüncədir, pis təfəkkürdür. Allahla insanı düşmən eləyir. Və Allaha qarşı oluruq bədbin. Və o həddə gəlir, çatır ki, hədisi qudsidir. Allah həmən insana belə buyurur. Buyurur: "Mən ləm yarda bi qədai." Kim mənim təqdirimdən razı deyil, Allah deyir. "Və yəşkur nə'mai." Yəni, ləm yəşkur nə'mai. Neymətimə görə təşəkkür eləmir. "Fəliyyatlub rəbbən sivay." Onda başqa rəbb axtar. Razı deyilsən təqdirimdən. Təşəkkür eləmək istəmirsən mənə. Get başqa rəbb axtar. Mənə niyə rəbb deyilsən ki sən? Oturub duranda deyilsən Allah Allah. Boş-boş danışırsan. Olmadı ki bu. Məni qəbul eləmsən, buyruqlarımı qəbul. Elə bir nəfər deyir, filan kəs mənim böyüyümdür. Harada gedir onu deyir, o mənim böyüyümdür. Amma böyük kim onu hörmət eləmir. Məsləhət lazım olanda ondan soruşmur. O bir fikir deyəndə boşlayır. Amma belə qurabucalı axsaq qalımızdır, böyümüzdür. Boş-boş danışır. Hə? Bəzi vaxtlar bəndə də Allahın müqabilə boş-boş danışır. Allah Allah. Orta bir şey yoxdur. Ona görə Allah bizə nə deyir? Mən Allah da bilmərsən ki. Fəyatlub rəbbən sivay. Get başqa rəbb axtarsan. Sən rəbbin nəfsaniyyətdir. Sən öz deyilərini özünə rəbb seçmisən. Nə ki mənim?